Nərimanov rayonu ərazisindəki mənzillərin birindən qızıl zinət əşyaları oğurlamaqda şübhəli bilinən şəxs saxlanılıb. Bu barədə OXAZ-a Daxili İşlər Nazirliyindən məlumat verilib. Qeyd edilib ki, Nərimanov rayon polis idarəsinin 18-ci polis şöbəsinə rayon ərazisindəki mənzillərdən birində yanvarın 22-sində saat 10-dan 23-ədək olan müddətdə 5000 manat dəyərində qızıl zinət əşyalarının oğurlanması barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən həmin evdə xadimə işləyən Bakı şəhər sakini Dadaşova saxlanılıb. O, bu cinayət əməlini törətməsini etiraf edib.